Qaradağ rayonu Ümid qəsəbəsində yerləşən evlərdən birindən oğurluq edilib. Zərər çəkən Qaradağ rayonu polis idarəsinə müraciət edərək evdən 1000 manat pul və dəyəri 600 manat olan qızıl zinət əşyalarının oğurlandığını bildirib. Eyni məzmunlu şikayətlərdə müraciət edən Ümid qəsəbəsində yaşayan daha iki sakinin ərizəsi polis idarəsində qeydə alınıb. Onlar da evlərindən ümumilikdə 4000 manata yaxın qızıl zinət əşyalarının oğurlandığını bildiriblər. Aparılan araşdırmalar, eləcə də hadisə yerlərinə baxış keçirilən zaman oğurluqların eyni şəxs tərəfindən törədildiyi müəyyən edilib. Qaradağ rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbiri nəticəsində hadisələri törətməkdə şübhəli bilinən Ağdam rayon sakini Zeynəb Quliyeva saxlanılıb. O izahatında etdiyi oğurluqları etiraf edib. Qaradağ Ümid qəsəbəsində yaşayırdım əvvəl. Orada tanıdığım evlər var idi. 3 dənə mənzil idi. Birinə girdim, pul götürdüm. Bir annemin 1300 manat evdən götürmüşəm. Bayıldakı da oğurluğum ev qonşunun ev olub, ora girib oradan götürmüşəm pul 1000 manat. Araşdırmalar zamanı onun Səbail rayonu Bayıl qəsəbəsində də bir evdən oğurluq etdiyi müəyyən edilib. Faktlarla bağlı Qaradağ rayon polis idarəsində cinayət işi başlanılıb. Zeynəb Quliyeva barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.